وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد، فهنا بس رمي الشيخ عبد الرحمن السعدي رحمه الله منزوم سنين الشيخ عبد الرزاق بدري الله أبو رسول الله شرحينا وبيز artık çatdıq 25-ci beytə 65 beytdən ibarət olan mənzumənin 25-ci beytinə çatdıq və Şeyx Buruk Rahimahullah 25-ci beytdə və imanuna qovlun və fi'lun və niyyətun minəl xayri və ta'ati fiyhə nüqayyədun. Şeyx Rahim Allah buyurur ki, bizim imanımız, yəni əhl-i sünnə, bizim imanımız sözdür və əməldir və niyyətdir. Bizim imanımız sözdür, əməldir və niyyətdir. Və xeyri və itaəti də o niyyətin içərisində sayırıq. Yəni, xeyri və itaəti də İmandan sayıq. Və şeyx buyurdu ki, va imanuna qavlun və fi'lun və niyyətun. İmanımız söz, əməl və niyyətdir. Həzə huvə həddül iman və təfsirul cəmi limə yəhtəvihi al-imanu yətədammənə. Və deyir, bu imanın hüdudlarıdır. İman söz, qəlb və əməldir və iman sözünün, iman nə deməkdir, onun təfsiridir, hansı ki, bu üç şey imanı əhatə edir. Yəni, iman tək dillə demək deyil və ya iman dillə deyib, qəlblə təsdiq eləmək də deyil. İman dillə demək, qəlblə təsdiq eləyib, əməllərdə göstərməkdir. Və deyir ki, فَالْإِيمَانُ الَّذ۪ي خَلَقَنَ اللّٰهُ جَلَّ جَلَالُهُ لِتَحْقِيقِهِ وَأَوْجَدَنَا لِلْقِيَامِ بِهِ قَوْلٌ وَفِعْلٌ وَنِيَّتٌ. O iman ki, Allah bizi o iman üçün yaradı. O iman sözdür ve feildir ve niyyettir. Allah seni bu cür iman eləmək üçün yaradı. Demiyəsən, iddia eləmək üçün yox. Söz üçün, niyyət üçün və əməl üçün. Ey mükəvvənun min hədihil ərkəni sərəfə əlləti aleyhə qiyamul iman. Yəni, Allah səni, sənin imanını bu üç dirək üzərində qurub. Hansı ki, sənə vacibdir ki, o cür iman edəsən. Fəhvə qovlun və fəylun və niyyə. O, söz, niyyət və əməldir. Leysəl imanu qovlun bilə əməl. İman əməlsiz söz demək deyil. İman əməl olmadan mücərrəd söz deyil. Və lə eydan əməlun bilə niyyə. Həmçinin niyyət olmadan da edilən əməl iman deyil. Bəlil imanu qiyamuhu alə hədihi sələsə. Əksinə, imanın dayaqları bu üç dənədir. Söz, qəlb və əməl. Əl-qovlu və əməlu və niyyə. Qal əl-əvzəi rahiməhullah. İmam əvzəi rahiməhullah buyurur. Lə yəstəqimul iman illə bil-qovl. İman sözsüz düzələ bilməz. İnsanın imanı söz olmadan düzələ bilməz. Və lə yəstəqimul imanu vəl-qovlu illə bil-əməl. Həmçinin iman və söz əməlsiz düzələ bilməz. وَلَا يَسْتَقِيمُ الْإِيمَانُ وَالْقَوْلُ وَالْعَمَلُ إِلَّا بِنِيَّةِ Həmçinin iman, söz və əməl niyyətsiz düzələ bilməz. إِلَّا بِنِيَّةِ مُوَافَقَةٍ لِلْسُنَّةِ
Sünneye muvafık olan niyet. Sünneye muvafık olan niyet. وَكَانَ مَنْ مَضَى مِنْ سَلَفِنَا لَا يُفَرِّقُونَ بَيْنَ الْا۪يمَانِ وَالْعَمَلِ Bizim selefilerimiz, bizden önce olan sahabeler, tabiinler, onların ardınca gidenler emelle imanı ayırmıyorlar. وَالْعَمَلُ مِنَ الْا۪يمَانِ Emel imandandır. Ve kim bu sözü dese murcalardan çıkır. Kim dese ki emeller imandandır. İman artır, azalır ve imanda istisna var. Yani ben müminim inşallah. Kim dese o murcalardan çıkır. Birine sorsan ki iman sende ne dese ki iman bende söz, emel, niyetti. Asiliyle azalır, itaatle artır. Ve imanda istisna var. O selefidir. İman meselesinde ehl-i sünnetendir. Lakin şimdi görürsen bazı cemaat dayı kulağının dibinde deysen ki iman sözdü, emeldi ve niyetti, düşür kalkır diyorsan murciyasan. Niye göre? Çünkü sen hakimi tekfir edememişsin ama göre. O başa düşmüyor. İman meselesini başa düşmüyor. Abdullah İbn-i Mubarak rahimahullah diyor ki kim dese ki emeller imanlandı, murciyalardan çıktı. Ona göre Şeyh İmam Uza'yı rahimallah buyurur ki selefler ayırmıyorlar emelle imanı ve deyirler ki emel minel iman. Emeller, emel imandandır. Vel imanu minel amel. İman da emeldendir. İman da emeldendir. Bunlar birbirini tamamlıyor. Ve innemel imanu ismun yecme'u hâzihil ediyan ismuha ve yusaddiquhul el amel. Ve dir iman bu şeyleri özünde cem eleyen bir şeydi. Yani dini ve dinleri özünde cem eleyen bir şeydi. Emeller de onu tesdikleyir. فَمَنْ آمَنَ بِلِسَانِهِ وَعَرَفَ بِقَلْبِهِ وَصَدَّقَ بِعَمَلِهِ فَتِلْكَ الْعُرْوَةُ الْوُسْقَةِ الَّتِي لَنْ فِصَامَ لَهَا Kim kalbinde bilse, diline ikrar etse, emelinde gösterse artık o mühkem ipten yapışmıştır. Hansı ki o ipte kırgınlık yoktur. Kim dilse ki iman sözdü ve emeldi ve niyetti ve selam. Artık o ehl-i sünnedendi. Ve sonra şeyh dedi ki ve men kâle bi lisânihi kim dinlendiyse ve men kâle bi lisânihi وَلَمْ يَعْرِفْ بِقَلْبِهِ Ama kalbiyle bilmese, dinlendiyse kalbine tesdiklemese وَلَمْ يُصَدِّقْ بِعَمَلِهِ Emeliyle de tesdik edemese لَمْ يُقْبَلْ مِنْهُ Ondan kabul olmaz. Ondan kabul olmaz. وَكَانَ فِي الْآخِرَةِ مِنَ الْخَاسِرِينَ Ve o ahiret gününde hüsrana düşenler de var. Ahiret gününde hüsrana düşenler de var. وقال سفيان الثوري رحمه الله تعالى همسن سفيان الثوري رحمه الله buyurur ki كان الفقهاء يقولون فقهler böyle diyendiler. Demeli Sufyan الثوري kadim alimlerdendi. O diyor ki fakihler böyle diyendi. Yani özünden böyle alimlerini zırhtır. Yani bizden de kabalçılar böyle diyendi. لَا يَسْتَقِيمُ قَوْلٌ اِلَّا بِعَمَلٍ Söz emelsiz düzelebilmez. Ve la yestakimu kavlun ve amelun illa bin niyye. Söz ve amel de niyetsiz olabilmez. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur. Bir ameller niyete göredir. Ve her kişiye niyet ettiği vardır. Kimin hicreti Allah ve Resulü içindirse onun hicreti Allah ve Resulü içindir. Kimin hicreti dünya veya kadı içindirse hicreti ele onun için. Emeller niyeti bağlıdır. Adam olabilir, bir yerden bir yere hicret etsin. Dini yaşamak için. Adam da olabilir ki öyle hemen yere hicret etsin, evlenmek için. Aynı yere gidirler.
Lakin onları Allah katında fəzilətli edən nədir? Niyyətləridir. Və əməllər də ona görə əməllər niyyətə görə dərəcələnir. Və həmçinin qal Əl-Əcuri rahiməhullah imam Əl-Əcuri rahiməhullah şəriə kitabının sahibi elə şəriə kitabında buyurur ki Fi bəbil qavli bi ənəl iman بِأَنَّ الْإِيمَانَ تَصْدِيقٌ بِالْقَلْبِ وَإِقْرَارٌ بِاللِّسَانِ وَعَمَلٌ بِالْجَوَارِحِ Yəni, iman babında deyib ki, həqiqətən də iman dinlə demək, qəlblə təsdiq eləmək, əməllərdə göstərməkdir. وَلَا يَكُونُ مُؤْمِنًا إِلَّا بِأَنْ تَجْتَمِعَ فِيهِ هَذِهِ الْخِصَالُ الثَّلَاثِ O deyir, mümin ola bilməz. Mümin ola bilməz, hətta onda bu üçü də cəm olsun. Söz, qəlb və əməl. Və sonra şeyh deyib ki, eləmin rahiman Allah və iyyəkum. Allah mənə də, bizə də, sizə də rəhm eləsin. Bilin ki, ənəl-ləzi aleyhi uləmə-ül müslimin, ənəl-imənə vacibun alə cəmi-il xalq. Bilin ki, alimlər o şey üzərindədirlər ki, İman bizim hər birimizə vacibdir. İman bizim hər birimiz üzərimizə vacibdir. Və huva tasdiqun bil qəlb. O qəlblə təsdiqləməkdir. Və iqrarun bil lisan və dildə təsdiq eləməkdir, dillə deməkdir. Və amalun bil cavarih və əməllərdə göstərməkdir. Thumma alamu sonra bilin ki, ennehu la tujza'u ma'rifatu bil qalbi وَلَا تَسْتِيقُ إِلَّا أَنْ يَكُونَ مَعَهُ الْإِيمَانُ بِاللِّسَانِ نُطْقًا وَلَا تُجْزَهُ مَعْرِفَةٌ بِالْقَلْبِ وَنُطْقٌ بِاللِّسَانِ حَتَّى يَكُونَ عَمَلٌ بِالْجَوَارِ Bilin ki, iman söz olsa, əməl olmasa sayılmayacaq. Əməl olsa, niyyət olmasa sayılmayacaq. Çalışın, deyir, bu şeylərin hamısını bir yerdə gətirin. Üçünü də bir yerdə qoy. Əgər kim dinlə deyib, qəlbinlə təsdiq eləməsə mümin deyil. Və dinlə deyib, qəlbində təsdiqləsə, əməl etməsə mümin deyil. Yəni, imanı kamil deyil. Mümin deyil. فَإِذَا كَمُلَتْ ف۪يهِ هَذِهِ الثَّلَاثِ هَذِهِ ثَلَاثُ الْخِصَالِ كَانَ مُؤْمِنًا Əgər bu üç dənə xislət onda varsa mömindir. Dəllə alə zəlikə əl-Qur'an və sünnə. Qur'an və sünnə buna dəlalət edir. Buna çağırıb. Və qovlu uləmə-i muslimin. Və müsəlman alimlər də, müsəlman alimlərinin sözləri də buna dəlalət edir. Və qalə Şeyhülislam rahiməhullah. Şeyhülislam Yüteym rahiməhullah buyurur ki, Həddəfənəl Hümeydi. Yəni, Hümeydi belə dedi. Və uxbirtu ənə hünəsən yəqulun. Mən eşittim ki, bəzi insanlar belə deyir ki, mən aqarra bis salati və zəkati və səvmi və həcci, mən aqarra bis salati və zəkati və səvmi və həcci və ləm yəfəl min zəlikə şeyən həttə yəmut və yusalliyə mustadbirə qıblə həttə yəmut fəhvə müminin mə ləm yəkun cəhidə. Deyir, mənə belə bir xəbər gəldi çatdı ki, bəzi adamlar deyir ki, kim namazın desə ki, vacibdir, təsdiqləsə. Zəkatı, həcci, lakin heç nə eləməsə, qibləyə arxasını çevirsə, o mömindir. Və id ulimənə tərkəhu dəlikə fihi imanuhu, idə kənə muqirran bil fəraidi və istiqbələl qiblə, qultu həzə kufrun surrah. Və mənə Rabb desələr ki, o, bu şeyləri tərk elədi, lakin bilirdi, qibləyə tərəf də dönürdü. O mömindir. Deyirdim ki, yox, bu açıq-aşkar küfürdür. Bu iman deyil. Yəni, burada biraz incəlik var. Burada Şeyxülislamın dediyi söz qayıdır əməllərin hamısının tərk olunmasına. Əhl-i sünnə ixtilaf edib, əməllərin hamısını tərk eləyən hökmündə. Əməllərin hamısını tərk eləyən məsələsində əhl-i sünnə ixtilaf edib. Və görsənən budur ki, Şeyxülislam oraya meyil edir ki, Bir insan əməlləri hamısını tərk eləsə küfrə düşür. Əməlləri hamısını tərk eləsə küfrə düşür. Belə bir adam yoxdur inşallah.
Sadəcə, əgər belə məsələ olsa, hökmü budur. Lakin Şeyx Albani, həmçin Şeyx Rabi, başqa bir şeyxlar, onlar deyirlər ki, yox. Nə qədər ki, halal görmür, müsəlmandır. Lakin belə bir adam tapa bilmərsən ki, Lə iləhə Allah desin, Muhammed Rasulullah iman etdi, heç bir xeyr əməl olmasın. Ola bilər, deyib öldü. Deyib, yıxıldı, öldü. Bu da mömindir. Söhbət gedir ki, deyir, heç nə eləməyib. Belə bir adam yoxdur. Yəni, insan yaxşılıqdan payı yoxdur, heç bir payı yoxdur. Lə ilə Allah, Muhammed Rasulü İslam'a daxil olur və o heç bir əməl eləməyib. Xeyr əməl. Amma o hədis, o kişi ki, 99 adam öldürür, gəlir bir nəfərin yanına, deyir, mən 99 adam öldürmüşəm, mən hükmü nədir, tövbə eləsəm, o da cahil olur. Abid olsa da cahil olur. Deyir, sənə tövbə yoxdur, bunu da öldürür. 100. Onsuz da 99 öldürən üçün, yəni bir dən heç belə böyük əhəmiyyət kəsb eləmir, gəlir onu da öldürür. Deyir, 99 qoy olsun, 100. Sonra gəlir bir abidin, alimin yana deyir ki, bəs mən 99-unu öldürdüm, sonra fətva soruşdum, dedilər ki, yox, sənə tövbə yoxdur, onu öldürdüm. Sən nə deyirsən? Deyir, sənə tövbənlə, səninlə tövbənin arasında, Allahın arasında kim girə bilər ki? Lakin o yeri tərk elə, get, filan yerə, orada yaxşı insanlar var, onlara boşur olan, Allah ibadət edirlər və s. və s. və s. Və o yol gedəndə tövbə edir və yola çıxır. Yol gedəndə ölür. Yol gedəndə ölür. Bir, hədistə Peyğəmbər salsardı ki, heç bir əməl etməmişdi. Heç bir xeyr əməl etməmişdi. Amma xeyr əməl etmişdi axı. Nə idi xeyr əməli? Tövbəsi, addımları. Xeyr əməldi o. Bu hədislər dəlildir ki, yəni, Şeyx Albani tərcih elədiyi daha səhiyyidir və biz də ona etiqat edirik. İqrar da edirik ki, başqa bir rəy də var. Və lakin, orayın tətbiqi yoxdur. O mənada tətbiqi yoxdur ki, elə bir adam yoxdur. Ki, Lə iləhə Allah, Muhammed Rasulullah desin, heç bir xeyr əməl eləyənməsin. Bir dənə ölümə ilə bilər. Ona görə Şeyx Əl-İslam sözünü biraz yəni, izah eləməyə ehtiyac qaldı. Çünki elə adamlar başa düşər ki, yəni Şeyx Əl-İslam rahimehullah təkfir edir. Hətta Şeyx Əl-İslam namaz qılmayana deyir ki, hakim gəlsin. Ona namazın fərzliyini, vacibliyini izah eləsin. Yenə inkar eləsin. Deyir, qılıncı qoysunlar boynuna. Desinlər ki, səni öldürür ya da namaz qıl. Desin ki, öldürün. Deyir, bu vaxt kafirdir. Və Şeyx Albani deyir ki, mən də belə deyirəm. Şeyx Albani, Şeyx Əl-İslam rahimehullah bu məcmu-u fətavadakı sözünü gətirir və deyir, mən də belə deyirəm namazın tərki məsələsində. Ona görə Şeyx deyir ki, yəni bu küfürdür və xilafəl kitab və sünnə və kitab və xilafə kitabı və sünnəti Rasulullah sallallahu əleyhi və səlləm və ulamaül müslimin və deyir, bu kitab və sünnəyə ziddi və şeyxin rəyinə görə və həmçin deyir ki, bu alimlərin yoluna, müsəlmanlar alimlərin yoluna ziddi. Və həmçinin şeyxin sözü umumi də başa düşülə bilər, umumidir. Təfsilata və müəyyənə gələndə şeyx şərtləri və maniyələri vacib görür. Əgər biz alimlərin sözünü şərhə getmədən təfsilata gedmədən, elə alimin sözü kimi götürsək mücərrəd, fəsad olar. Yəni, məsələn, sən deyirsən ki, üç cümlə deyirsən və ya bir cümlə deyirsən, Şeyx Salih Fovzan belə dedi. Mən də deyirəm kafir damısı. Mən deyirəm, yox, Şeyx Salih Fovzan burada bir cümlə desə də, Əhlüsünlə Sələf Salihin etiqadında qaydalar var. Mən bu sözü qaydalarla boşa düşürəm. Yəni, Şeyx Salih Fovzan demək istəyir ki, hüccət çatanlar və maniyyələr aradan qalxandan sonra kafirdir.
Bir şeyh onu demedi ki. Şeyh ona şey demedi. Bu senin şerhindi. Deyirsən, yox. Sən şeyhin sözünü başa düşürsən, mücərrəd. Biz şeyhin sözünü əhl-i sünnənin qaydalarıyla başa düşürük. Yəni, alimlərin sözlərini belə götürmək olmaz. Dedi, belədir. Dedi, belədir. Çünki elə o alimlər özləri bəzi yerlərdə təfsilata gedirlər. Bəzi suallarda təfsilata gedirlər. Onda niyə təfsilata gedirlər? Ona görə də ola bilər ki, Şeyh-i İslamın sözü ümumi olsun. Və sonra Şeyh buyur ki, qala ta'ala, Uca Allah buyur ki, وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُ اللّٰهَ مُخْلِصِينَ مِنْ دِينِ Yəni, onlara əmr olundu ki, dini tək Allaha sərf eləsinlər. Dini tək Allaha sərf eləsinlər. Və sonra deyir ki, qala həmbəl, səmiytu əbə Abdillah, Əhməd ibn Həmbəl, Əhməd ibn Həmbəl eşittim ki, yəqul, kimdisə ki, mən qala həzə fəqat kəfərə billahi və raddə alə əmrihi. Kim belədirsə, o Allaha küfr etmişdir və Allahın əmr etdiyilən rədd etmişdi və alə rəsulihi mə cəə bihi anillah və rəsulun gətirdiklərini də rədd eləmişdi. Və İmam Əhməd də belə deyir. Lakin, burada bəzi məsələlər var, onlar bir deyilməlidir. Biz də demirik ki, o mömindir. Biz də demirik ki, o mömindir. Biz deyirik ki, müsəlmandır, naqis iman sahibidir. Şeyx deyir ki, İbn Teymiyyə və İmam Əhməd rahimahullah deyirlər ki, kim desə ki, onlar mömindir. Mömin yani imanı kamildir. Allah subhanahu wa ta'ala qalat al-a'rabu amanna. Ərəblər dedilər ki, yəni bədəvi ərəblər iman etdik. Qul lam tu'minu. De ki, iman eləmədiniz, eləmədiniz iman. Deyin ki, İslam'a gəldik. Müsəlman olduq. Allah ayırdı. Qalat al-a'rabu amanna. Ərəblər dedilər, bədəvlər iman etdi. Allah dedi ki, iman etdi demi. Din əslən. Hələ təslim olmuşuq. Hələ əməl eləməmişik. Hələ kamilləşməyik imanıq. Və təfsilata gedəndə məsələ aydın olur. Amma belə mücərrət götür şeyhlərin sözü tətbiq elə Allah buyurma ki, bir-bir-bir-bir-bir-bir-bir təşvir eləyə gedərsən. Bəs qaydalar, bəs Şeyxülislamın gətirdiyi hüccətin çatması, maniyələrin aradan qalxması, bəs Şeyxülislamın Rahimahullahın Bəkriyə verdiyi rəddinə nə deyirsən? Şeyxülislam İbn Teymiyyə Rahimahullah Seyf el-Əmrəmsə İstiqamə kitabında orada Bəkriyə rədd edir. Bəkri də sufi, rafizi, quburi, necə Şeyxülislam özü deyir. Ona rəddiyə verir və onun bütün bidət və şirklərini qoyur ortalığa. Şeyxülislam ona rəddiyəsini türmədə yazır. Deyir, lakin, şeyx indi onun hükmü deyir. Deyir, lakin deyir, cahilliyin çoxluğuna görə, cəhalətə görə və hal-hazırda hava əhlinin çoxluğuna görə və hava əhlinin və zəlalət əhlinin o vaxtı mutəzilə və cəhmlərin möhkəm olan vaxtları idi. Zəlalət əhlinin kitablarının çoxluğuna görə və onların artdığına görə və sənin cahil olmağına görə mən sənə təşkil edəm. Şeyxülislam deyir ki, qəbirə çağırırdı o. Şeyxülislam elə bir anı oraya deyə verməyib. Yəni, yoldan keçib Şeyxülislam oraya deyə verməyib. Şeyxülislam tətbiqdə, əlhəmdə biz Şeyxülislam kimi tətbiq edirik. Sadəcə onlar Şeyxülislamın sözünü götürürlər. Haradasa bir dənəsə deyib Şeyxülislam, və təfsilata getdiyi yerlərə Şeyxülislamı baxmayıblar və həmçinin İmam Əhməd. İmam Əhməd rəhiməullah tutan, içəri salan hakim haqqındakı duası. Hakim İmam Əhməd rəhiməullahı döydürürdü və deyirdi ki, dinən ki, Quran Allahın kəlamı deyil, məxluqdur. İmam Əhmədi küfrə çağırırdı. Və əhl-i sünnə və cəmanın eytiqadı ilə Qurana məxluq demək küfürdür, dindən çıxadır, böyük küfürdür.
O öləndə İmam Əhməd deyir ki, Allah ona bağışla. Kafirə dua eləmək olmaz. Kafirə bağışlamaq istəmək olmaz. Və İmam Əhməd rahimahullah meçiddə cəhmi imamların arxasında namaz qılırdı. Hansı ki, onlar küfrə etiqad edirdilər. Siz elə bilməyin ki, cəhmilərin problemi bir yana Quran məxluqdadır. Cəhmilər qədərdə problemdirlər. Cəhmilər Quranda problemdir. Cəhmilər Allah adı və sifətlərində problemdirlər. Bunlar Allaha qarşı düzgün, Allaha qarşı düzgün anlayışları yoxdur. İmam Əhməd rahimahullah o imamın arxasında namaz qılırdı. Şeyxlərin sözlərində təfsilata gedilməlidir. Yoxsa hər kəs istədiyini deyə bilər. Ona görə bəzi insanlar oldu, onlardan biri də Abuzarqa. O, yaxşı başladı biraz. Sonra Şeyx Muhammed Abdülvahabın, rahimahullahın və Şeyx Salih Fovzanın sözlərini cəm eləyə bilmədi o. Cəm eləyə bilmədi, dedi ki, Muhammed ibn Abdülvahab təkbirçi olub. Şeyx Salih Fovzan, çünki yığa bilmədi, həll eləyə bilmədi. Çünki o uzaq idi alimlərdən, ona görə. Uzaq idi şeyxlərdən. Və Şeyx Salih Fovzan dedi ki, Şeyx Salih Fovzan təkbirçi deyil. Dedi, amma təkbirçi zehin yetişdirir. Çünki Şeyx Fovzan bəzi sözlərində təkbirçilər istifadə edirlər. O yerdə ki, Şeyx Salih Fovzan təfsilata gedirdi, onlar deyirlər ki, təkbirçilər, Şeyx Salih Fovzan, siz görmürsünüz kameranı, oradan tapancanı göstərirlər belə şeyxə. Ki, orada deyirlər ki, olmaz belə-belə də, ikrah altındadır. Hakim yəni oradan adam qoyub ona, kral, bizi təriflə, bizə müsəlman dinə. O da oradan deyir, tixara deyir ki, ya, mən belə deyim, bu hizbilikdir, böyle əmanət məclisidir. Ona görə Şeyx Rüstamın bu sözü, həmçə İmam Əhmədə deyilən, bu düzgün başa düşünməlidir. Bu düzgün başa düşünməsə, bu təkfirdir. Və sonra Şeyx dedi ki, bu niyə görə əslində mən bu qədər danışmazdım? Çünki Şeyx Rüstamın cavabı, İmam Əhmədin cavabı biraz təfsilata ehtiyac vardı ona görə. Yoxsa əslində ehtiyac yox idi. Yəni, mövzumuz çox da belə dərinə gedmək deyildi. Və sonra Şeyx Mənzuma da buyurdu ki, minəl xayr. Və deyir ki, iman, söz demək, qəlbdə təsdiqləmək, əməldə göstərməkdir. Minəl xayri və ta'a. Xeyirlər və itaətlər var orada. Əl-cərru və məcruru hünə mütəalliqun bimə səbəq. Ey imanuna huvə əqvalul xayri və əmal əl-xayr və niyyət əl-xayrat və salihət. Yəni, bizim sözlərimiz, əməllərimiz xeyirdir, niyyətlərimiz salihdir və itaət var orada. Bu mənada. Yoxsa fəsadlı niyyət yox. Salih, doğru niyyət. Düzgün niyyət. Və hədə huvə iman, imanla qoylu müəmələ və niyyətun nəl xeyir. Yəni, bizim imanımız elə babudur, söz, əməl və xeyir niyyət. Şeyx burada əlavə elədi xeyir niyyət. Çünki şər niyyət ibadət ola bilməz. Şər niyyət ibadət ola bilməz. Və ta'ati fiyhə müqayyədu. Və həmçindir ki, itayətləri də orada, itayətləri də o niyyətin içində salırıq. Və buyurur şu, fi qovlihi fiyhə a'idu ilə niyyə. Yəni, burada biraz lügəti mənaya toxunur, deyir ki, orada hə, fiyhə, hə qaydır niyyətə. Yəni, ərəb dilində bunlar Azərbaycan dilində səhv eləməsə ola bilər, əvəzliklərdir. Bağlayır ona. Bimənə ənə kullə ta'atin litəkuna mütəalləqətən mərdiyyətən indəllahi subhanə və teala məşğurat indəhu. Yəni, bütün niyyətlərin Allah qatında sevilsin, razı qalınsın və Allah qatında qəbul olsun. Ləbuddə ən nüqayyidə bil niyyəti salihə bi ən yuqsada bil fi'li ta'ati ət-təqarrub ilə Allahi Cəllə Cəlaluhu kəmə qalə Allahu Teala. Və deyir, biz niyyət sözünə, xeyir niyyəti, xeyir sözünə əlavə eləməliyik ki, qul
Allaha xeyir əməllərlə, Allaha xeyir düzgün aparan, Allaha salih yol asan əməllərə yönəlsin deyə. Amma niyyət sözü ola bilər, insanın pis niyyəti olsun. Ona görə Allah Subhanahu taala buyurur ki, وَمَنْ أَرَادَ الْآخِرَةَ Kim ahirəti istəsə, وَسَعَى لَهَا سَعْيَهَا Və ona doğru səy göstərsə, وَهُوَ مُؤْمِن O mümindir. Kim ahirət diyarını istəsə, və ona səy göstərsə, o mümindir, فَاُولَٰئِكَ كَانَ سَعْيُهُمْ مَشْكُورًا Və onların çalışmaları mənə yanda hörmətlidir. Deməli, düzgün. Ahirəti çalışmaq, ona səy göstərmək, Oğru rəmin olmaz, şirklə də olmaz, bidətlə də, zina ilə, elə şeylə olmaz, salih əməllərlə. Amma salih əməllər isə kitab və sünnədə nə gəlib odur, sən salih saydığın salih əməldir. Bir nəfər dünyası dəyişmişdi, o haqqında danışırdılar, deyirlər, yaxşı adam idi, sonra təfsilat istənildi ki, yaxşı adam nə edirdi? Deyir, bir dənə oğlan vardı, kəsib ona siqiyyət ala verirəmiş əhəsə. Belə yəni, bu yaxşılıq sahib. Belə yox. Düzdür, o cahil olub elə eləyib, biz yəni ona yəni, qarışmaq. Lakin insana deyir, Allah rəhmət eləsin. Görəsən, indi onun siqiyyətin kim alacaq? Yəni, bu yaxşı əməllər deyil, yəni, bu salih əməl deyil. Salih əməl Allah və Rasulü deyəndir. Onun xaricində olan, sənin ağlından məsulu olan, sənin ağlından doğan əməllər Allah bilir nədir. Allah bilir nədir. Və sonra Şeyx Rəhimallah 26-cı bəndə keçir. Amma biz keçmirik 26-cı bəndə. Bizə Allah təsdiq ki, Allah subhanahu taala eşidənlər üçün faydalı olsun. Allah subhanahu taala Şeyx Abdurrahman rəhmət eləsin. Həmçin Şeyx Abdurrahman Səhədiyə rəhmət eləsin. Həmçin oxuyana və dinləyənlərə rəhmət eləsin. Və sallallahu nəbiyyə Muhammedin və alə alihi və sahbihi əcməin.